şərtində bizdən verilmiş fiqurun sahəsini tapmaq tələb olunur. Bu fiqurun sahəsini tapmaq üçün ilk növbədə mən bunu bir düz bucaqlıya tamamlayıram. Gördüyünüz kimi bizdə bu hissəni 4 verib və 2 dənə 1 dənə xətt qoyub burada. Deməli bura 2, burada 2-yə bərabərdir. Ümumi bu hissəni 12-yə bərabər verib, yuxarı 3-dürsə deməli burada 3-dür. Bura 1-1-dirsə deməli bu hissə 2-dir. Yuxarıdakı xətti 3 veribsə burada 3-dür. Ümumi 12-dirsə aydındır ki burada qalan hissələrin hər biri 2-yə bərabər olacaq. Bura 2-dirsə yuxarıdakı hissələr də 2 olacaq. İndi baxaq, bizə lazımdır əvvəlcə ümumi sahəni tapaq. Ümumi sahəni tapmaq üçün. Bura əgər 5-dirsə ümumilikdə bu hissə və bura qədər 2-dirsə deməli yerdə qalan hissəmiz olacaq 3. Burada yenə də ümumilikdə 5-dirsə deməli burada olacaq 5. Onda bizim yan tərəfimiz bu hissə olacaq 12. Yuxarı da 12-dir. Ümumi sahəmiz oldu. 12 vurulsun. 12 bərabərdir 144-ə. Biz 144-dən burada qalan kənardakı, yəni öz əlavə elədiyimiz hissələri çıxmalıyıq. Bura 3, bura 2-dirsə, onda buranın sahəsi olacaq 3 vur 2 böl 2. Bu eləyəcək 3. Bu hissəni tapmaq üçün. Bura 2 olduğuna görə onda yuxarı hissədə 2-dir. Hündürlüyü də bizə verib ki 2-dir. Onda buradakı üç bucağın sahəsi 2 vur 2 böl 2-dir. Yəni sahəmiz 2-yə bərabərdir. Və bu hissə bizdə 2. Burada 3 olduğuna görə sahəmiz olacaq 2 vur 3 böl 2. Yəni 3. Keçirik aşağı hissəyə. Fikir verin bu hissəni bizə 4 verib. Bura 4-dürsə onda bu hissə də 4-dür. Bu hündürlük buranı 5 verdiyinə görə burada 5 olacaq. Deməli bu sahəmiz olacaq 4 vur 5 böl 2, yəni 10-a bərabərdir. Aşağıdakı hissəyə baxsam, bu hissə bizdə baxın bura 4, bura 4-dürsə, deməli ümumilikdə 12 olduğuna görə burada 4 olacaq. Bu parçamız 4-ə bərabər olduğuna görə aşağıda 4-dür. Hündürlüyümüz isə 1 olduğuna görə buranın sahəsi olacaq 4 vur 1 böl 2, yəni 2-yə bərabərdir. Qaldı bizdə bu hissə. Buranı bizə yuxarı 4 olduğuna görə bu hissədə 4-dür və bu tərəfimizdə 5 olduğuna görə düz bucaqlı üst bucağın sahəsinə görə 5 vur 4 böl 2 burada bərabər olacaq 10-a. İndi baxaq, bizdə ümumi sahəni bizə 144 verib. 144-dən çıxırıq aldığımız sahələri, yəni 3 üstə gəlinsin 10, üstə gəlinsin 2, üstə gəlinsin 3, üstə gəlinsin 10 və üstə gəlinsin 2. Bu eləyəcək bizdə deməli 30, 144-dən də 30 çıxdıq, oldu 114, cavab oldu C variantı.